Evdəkilərə salamın toylu büsatlı xüsusi buraxılışı. Biz dəfələrlə bu evdə, bu ocaqda qonaq olmuşuq. Bir arzumuz olub, inşallah Kamilənin toyuna gələk. Səhnəmizin xanım xatın xanəndəsi, səsi ilə sevənlərinin, ədəb ərkanı ilə bütün sənət aləminin hürmətini qazanan Kamilə Nəbiyeva ailə qurdu. Bütün subaylarımıza qismət olsun, Allah bütün Azərbaycan elinə, bütün Azərbaycan ocaqlarına toy qismət eləsin. Vağzalı sədaları ilk olaraq Kamilənin İsmayıllıdakı ata ocağından eşidildi. Sonra da Bakıda bir məclis quruldu ki, gəl görəsən. Sənət aləminə səs-küy salan hər iki toyun eksklüziv görüntüləri. Kövrək anlar. Həyatdan şərəf və köçən kəslərin məzarı həmişə nur ilə dolsun. Allah sizi xoşbəxt eləsin. Qoşa qarıyın, qoşa yarıyın. Evdəkilərə salam. Şənbə günü 18:15-də Xəzərdə.